Hörmətli mətbuat nümayəndələri, seçkilərlə əlaqədar Real Partiyası olaraq vacib bir elan üçün sizi bura dəvət etmişik. Bu elan bizim partiyanın bir sıra müstəqil namizədlərlə qarşıdakı parlament seçkilərinə blok koalisiya şəklində getməsi ilə əlaqədardır. Bu təşəbbüslə bağlı olaraq əvvəlcə sizə qısa bir bəyanatı oxumaq istəyirəm. Biz bu bəyanatı imzalamışıq və koalisiyanın demək olar ki, təməl bəyanatıdır. Yeni tarix Azərbaycanı müsəlman aləminin cümhuriyyətçilik örməyinə çevirsə də, ölkəmizə tərəqqi və hörmət qazandırmış dəyərlər və təsisatlar ən yeni dövrümüzdə möhkəmlənməyə ehtiyacı olan durumdadırlar. Bu ehtiyacı nəzərə alaraq biz, heç bir partiyanın üzvü olmayan müstəqil namizədlər və Respublikaçı Alternativ Partiyasının üzvləri 9 fevral 2020-ci il parlament seçkilərinə birgə qatılacağıq. Konstitusiyada təsbit olunan dövlət quruluşumuzdakı Cümhuriyyət Üsulu İdarəsinə aid olan təminatların möhkəmləndirilməsi uğrunda birgə mübarizə aparmaq qərarına gəldik. Cümhuriyyət Üsul İdarəsinin möhkəmləndirilməsi deyərkən, icra, qanunverici və məhkəmə hakimiyyətləri arasında səlahiyyət bölgüsünün həm təsisatı, həm də iş təcrübəsi anlamında gerçək olmasına yönəlik fəaliyyətləri nəzərdə tuturuq. Bu məqsədlə qurduğumuz əməkdaşlıq formatının adı Real Cümhuriyyətçilər İttifaqıdır. Görürsünüz. İctimai müzakirələrdə və rəsmi sənədlərdə sadəcə Real Cümhuriyyətçilər adlandıra da bilərsiniz. Milli Məclisə seçiləndən sonra orada eyni adlı fraksiyada fəaliyyət göstərəcəyik. İnanırıq ki, iqtisadi, sosial, ədalət, elmi, mədəni, çevrəçi, hərbi, bərabərlik, beynəlxalq əməkdaşlıq və digər sahələrdə ifadə etdiyimiz mövqe və təkliflərimiz son nəticədə Azərbaycanda cümhuriyyət təməllərinin möhkəmlənməsinə yönəlmişdir. Bu, bizim təsis haqqında bəyanatımızdan bir hissədir. Aydındır ki, Azərbaycanda son illərdə biz Respublikaçı Alternativ Partiyası dediyimiz kimi və gündəmə gətirdiyimiz kimi cümhuriyyət təməlləri möhkəmlənməyə ehtiyac hiss edir, duyur və biz bu işə birgə bizim fikirlərimizlə oxşar mövqeydən çıxış edən vətəndaşlarımızla iştirak edəcəyik. Bu koalisiya, seçki koalisiyasına daxil olacaq Realın öz namizədləri və bir sıra müstəqil namizədlər. Tədricən bu müstəqil namizədlərin siyahısı açıqlanacaq və genişlənəcək. Hal-hazırda, demək, biz 4 namizəd olaraq sizin qarşınızdayıq. Erkin Qədirlini tanıyırsınız, Realın təsisçilərindən biridir və Respublikaçı Alternativ Partiyasını təmsil edir. 16 sayılı yasamal seçki dairəsindən namizədliyi irəli sürüləcək. Məndən sağda tanınmış, Azərbaycanda çox tanınmış doktor, həkim və öz ictimai fəaliyyəti ilə son illərdə Azərbaycanda ictimai rəyi formalaşdıran və yönəldən doktor Vasif İsmayıldır. Siz hamınız onu yaxşı tanıyırsınız, televiziya verilişlərindən və blog fəaliyyətindən, Azərbaycanda ictimai rəyi, sosial mövqeyi, sosial məsələlərdə yönəldən demək olar ki, ən öndə gedən ictimai rəyi lideridir. Və İlçin Haqverdiyev, İlçin Haqverdiyev əvvəllər 6 il Azərbaycan Xarici İşlər Nazirliyində çalışmışdır, ondan sonra 13 il ərzində British Petroleum şirkətində sosial sərmayələr menedjeri kimi çalışmışdır və vaxtilə real yaranılarkən bizim təşkilatın konseptuallaşdırılmasında, ideyasının formalaşmasında mühüm rol oynamışdır. Biz hamımız bir-birimizi çoxdandır tanıyırıq və ünsiyyətdəyik, səmimi ünsiyyətdəyik və bundan sonra həm də siyasi, ictimai əməkdaşlıqda
bir olacaq. Və təkrar edirəm, bundan sonra bu sıralarımız genişlənəcək, yeni-yeni elanlar olacaq. Seçki prosesi getdikcə, qeydiyyat prosesi getdikcə yeni-yeni adları, isimləri siz öyrənəcəksiniz. Aparıcı qüvvəsi əlbəttə ki, bu koalisiyanın ən çox namizədi Real Respublikaçı Alternativ tərəfindən irəli sürülür, lakin eyni zamanda müstəqil namizədlərdə biz çox maraqlıyıq ki, Azərbaycanda Cumhuriyyətçi gündəmi müstəqil namizədlərdə öz fəaliyyətlərində müdafiə etsinlər. Bu kiçik təqdimatdan sonra əgər mətbuat nümayəndələri olar, suallarınız varsa, biz həmin sualları dinləməyə və onlara cavab verməyə hazır hamınız. Var suallar? O qədər aydın danışdım ki, hiç suallar. Bəlkə də aynıdan olub, ona görə. Bəlkə də gözlənilməz idi ola bilər, amma biz bu yaxınlarda, bir iki gün bundan əvvəl 42 namizəddən, realın 42 namizəddindən ibarət siyahı açıqladıq. O siyahıda bizim partiya üzvləri vardı. Bəzi adamlar elə düşündülər, cəmiyyət də elə bir rəyə gəldi ki, bununla da iş bitəcək. Xeyr, bitməyəcək. Biz daha geniş koalisiya ilə cümhuriyyətçilər olaraq daha geniş koalisiyayla seçkidə iştirak edəcəyik. Buyurun. Nurdan Qəhrəmanlı, müstəqil jurnalist. Bu bloka başqa partiyalara, yaxud vətəndaş cəmiyyəti hərəkətləri qoşulacaqmı? Bu haqda hər hansı müzakirələr aparmamışıq, nə öz aramızda, nə də ki, hər hansı bir təşkilatla bağlı. Əgər belə bir təşəbbüslər olarsa, bizim mövqeyimiz kifayət qədər aydındır, bəyanatlarımızdan və fəaliyyətlərimizdən. Bu mövqeyimi dəstəkləyən, ümumi mövqeyimizi dəstəkləyən, onu bölüşən tərəflər tapılarsa və istər şəxslər, istərsə kollektiv şəxslər, siz dediyiniz kimi təşkilatlar və qurumlar qoşulmaq istəsələr, biz bu müraciətlə və təşəbbüslərə diqqətlə yanaşacaq. Ümumi olaraq regionlarda namizədlərimiz varmı? Bəli, Respublikaçı Alternativ Partiyasının özünün hal-hazırda regionlarda, Bakıdan kənarda 21 namizədi var. Vasif İsmail, doktor Vasif İsmail 41-ci Sumqayıt dairəsindən irəli sürülür. Elçin Haqverdiyev 22 sayılı Bakı Nəsibi dairəsindən irəli sürülür. Var, namizəddir. Tamam. Başqa suallarımız var, bilirsiniz ki, onları cavab vermirsiniz. Niyə? Bu mətbuat konferansının gündəliyinə aid isə, böyük əmniyyətlə cavab verir. Amma nə var, nə yox xəbər suallar mənim. Buyurun, eşitən, varsın. Əgər nə zamansa olubsa, seçkidə saxlaşdırma faktları olsa, kütləri halda olsa və namizədlərin bir qismi qəbul olsa, digər qismi qırarda qalsa və ümumiyyətlə, bu blokdan heç kim təmsil olunmasa, parlamentdə. Bununla bağlı Real Partiyasının və Real Cumhuriyyətçilər blokunun qərarı nə olacaq? Bu hadisələr baş verincə o qərarlar olacaq və o qərarları heç bir ictimaiyyətdən gizlətməyəcək. Yəni, ola bilərsin bunda. Amma prinsipial münasibətimizi mən dəfələrlə ifadə etmişəm. Partiyamda prinsipial münasibətini seçki saxtakarlığına dair ifadə etmişəm. Ondan da nəticə çıxara bilərsiniz, lakin hadisələr baş verincə onlara cavab olaraq hansı qərarlar verəcəksə, onlar hamısı ictimaiyyətə çatdırılır. İlqar bəy, bir sualım var Kanal 13 Elçin Əlimzadə. Fərhad Əhmədovun belə bir açıqlaması oldu ki, Azərbaycan müxalifətindən konstruktiv heç nə gözləmək olmaz. Onun bu açıqlamasını bir müxalifət partiyası lideri kimi necə qiymətləndirərsiniz? Xaricdə yaşayıb Azərbaycandakı siyasi proseslər haqqında çox da bilikli və dərin rəy sahibi olmaq çox çətindir. Ola bilər ki, demək, Fərhad Əhmədov siyasi prosesləri Azərbaycanda izləyir, bəlkə də səthi izləyir, ola bilər. Bəlkə də o əlavə məsləhətə və ya tövsiyəyə ehtiyacı ola bilər. Azərbaycanda müxalifət partiyası olaraq Respublikaçı Alternativ bütün imkanları lazımınca dəyərləndirir və istifadə edir və biz konstruktiv diyaloq münasibəti
sistemli olaraq, davamlı olaraq təklif eləmişik hakimiyyətə. Təəssüf ki, indiyə qədər hələ ki dialoq təklifimizə, dəfələrlə ifadə elədiyimiz dialoq təklifimizə hakimiyyət tərəfindən heç bir reaksiya olmayıb və təbii ki, bu təşəbbüslərimizin bir çoxunu Azərbaycanla xaricdə yaşayan insanlar görməyə bilər, diqqətindən qaça bilər və ümid edirik ki, məsələ belədir. Təşəkkür. Seçkidən, ümumiyyətlə seçkidən sonra hər hansı bir partiya ilə və seçki saxtakarlarını deyən bir partiya ilə birləşmə və yaxud da onlarla eyni konstruktivdə mübarizə aparmaq üçün seçəsiniz mi? Gəlin hadisələri qabaqlamayaq və hadisələr baş verincə onlara qiymət də veriləcək və mövqe də ifadə olunacaq hər biri ilə bağlı və uyğun tədbirlər də görüləcək. Hansı ki, həmin tarixi anda o adımlar atılmalı, həmin tarixi adıma uyğun adımlar atılacaqdır. Tamam? Oldu, təşəkkür edirəm hamınıza diqqətinizə görə və bundan sonra mətbuata biz tam açıq, hansı suallarınız oldu, hansı məsələlər sizin üçün maraq kəsb edirsə, həm bizdən siyasi səviyyədə soruşa bilərsiniz, həm də demək, ictimai bir sıra mövzulara da aydınlıq gətirəcəyik. Xüsusilə də nəzərə alaraq ki, Respublikaçı Alternativ Partiyasından başqa bu Real Cumhuriyyətçilər Koalisiyasının bir çox müstəqil üzvülü, müstəqil namizəd olan şəxslər məhz sosial, ictimai mövqeylərdə, məsələlərdə göstərdiyi, sərgilədiyi peşəkar mövqeylər tanınırlar. Təşəkkür edirəm.